Azərbaycanın ilk internet televiziyası olan Kanal 13-ün ilk abunəçisi olaraq 13 il əvvəl bu yola çıxdıq. Bugün artıq 1 milyondan çox abunəçisi olan Kanal 13 hər zaman olduğu kimi ölkəmizin ən əhəmiyyətli xəbər kanalı olaraq xalqına xidmət edir. Bizlər hər zaman ədalətli və demokratik cəmiyyət üçün çalışdıq. İnsanların yanında olduq. Dəstəyimizi xalqımızdan aldıq. Bu illər ərzində 20 mindən çox videomuza 1 milyarddan çox baxış oldu. Bu yol asan olmadı. Məhrumiyyətlər, mühacirət həyatı, həbslər. Yolumuzu, əqidəmizi, mənəviyyatımızı və dəyərlərimizi qoruduq. Ədalətli və humanist olduq. Məqsədimiz Azərbaycanda ədalətli qanunların aliliyinə nail olmaq ki, bunun da qarşılığını 1 milyondan çox abunəçisi olmaqla Azərbaycan xalqı verir. Bu həyatda heç bir uğur asan qazanılmır. Uğur qazanmaq üçün çıxdığım bu yolda sənə tələ quranlar, ayağından dartıb yıxanlar çox olacaq. Bizə də oldu. Dəfələrlə yıxıldıq, dizlərimiz qanadı. Amma bax, indi buradayıq, dimdik ayaqdayıq. Sənin sözünü demək üçün sənin yanındayıq. Bugün artıq Kanal 13 sizli-bizli 1 milyonluq böyük bir ailədir. Gücümüz siz tamaşaçıların sevgisində və inamındadır. Nə yaxşı ki, varsınız. Artıq 6 ildir ki, Kanal 13 ailəsinin bir üzvüyəm. Bu müddət ərzində Kanal 13-ün dara düşənin, fəryad edənin, səsini eşitdirmək istəyənin səsi olduğunu, nə olursa olsun haqsızlığa susmadığını, hər zaman haqqın, ədalətin yanında olduğunun şahidi oldum. Bundan sonra da belə olacağına əminəm. Boşuna Kanal 13-ü xalqın kanalı adlandırmırlar ki, biz milyonların sevgisini öz zəhmətimiz, əziyyətimizlə qazanmışıq. Qısacası, bu ailənin bir üzvü olduğum üçün fəxr edirəm. Neçə belə milyonlara. Kanal 13 səmimiyyətin, doğmalığın, 1 milyon ürəyin birləşdiyi böyük bir ailədir. Yarandığı gündən xalqın, haqq ədalətin yanında oldu. Ölkənin, xalqın güzgüsünə çevrilən Kanal 13 obyektiv, qərəzsiz və tərəfsiz xəbərlərlə geniş tamaşası auditoriyasının rəğbətini qazanıb. 1 milyon abunə Kanal 13-ün öz layiqliyi yerini tutmasını sübut etdi. Uğurlarım bol olsun, doğma Kanal 13. Azərbaycanın efir məkanında özünə məxsus yeri və rolu olan Kanal 13 1 milyonluq abunəsinə çatdı. Xoşbəxtəm ki, 2013-cü ilin may ayından Soydaş, Rüfət Muradlı ilə 24 dəqiqə və bugün də efirdə olan hər gün canlı yayımda izləyiciləri ilə görüşən Asosöz proqramı ilə az da olsa bu uğurda mənim də payım var. Bu münasibətlə bütün izləyicilərimizi, Kanal 13 ailəsini təbrik edirəm və düşünürəm ki, elə mediamızın çox ağır günlər yaşadığı bu dönəmdə Kanal 13 öz sözünü qarşıda deyəcəkdir. 13 il əvvəl Azərbaycanda ilk müstəqil internet televiziyası Kanal 13 yaradılmışdı. O dönəm hər kəs belə bir fikir söyləyirdi ki, 13 rəqəm nəs rəqəmdir, yəni ki, uğursuzluq gətirəcək. Xatırlayıram, Kanal 13-ün təsisçisi Anar Urucov belə bir fikir səsləndirmişdi ki, 13 rəqəmi, yəni Kanal 13 əbəs yerə adlandırılmayıb, bu simvolik rəqəm ona görə seçilib ki, Azərbaycanda azad söz televiziya üçün nəs bir dövrdə televiziyanın inkişafına nail ola biləcəyimizi sübut edək və bugün kanalımızın abunə sayının 1 milyona çatması ilə biz demək olar ki, qarşımıza qoyduğumuz məqsədə nail olmuşuq və buna görə də izləyicilərimizə minnətdarlığımızı bildirirəm. Mən şəxsən öz adımdan Kanal 13-ün bir parçası olaraq, Kanal 13 ailəsinin bir üzvü olaraq hər kəsə təşəkkür edirəm. Bizə etimad göstərdikləri üçün, bizə güvəndikləri üçün və demək istəyirəm ki, biz birlikdə güclüyük. Mən İsmail İslamoğlu, 13 illik Kanal 13 internet televiziyasında 2015-ci ildən bəri fəaliyyət göstərirəm. Fəaliyyətimin istiqaməti isə araşdırmalar və təhlillərdir. Kanal 13 internet televiziyası daim Azərbaycan xalqının yanında olub və hüquqları pozulmuş şəxslərin hüquqlarını müdafiə edib. Kanal 13 və bu işimizdə qürur duyuruq. Artıq 13 ildir fəaliyyət göstərən Kanal 13 internet televiziyası təkcə ölkə daxilində deyil, həm də dünya üzrə tamaşaçı kütləsinə sahibdir. Kanalın Xəbərlər Departamenti insanlara məlumatların obyektiv və qərəzsiz çatdırılmasını təmin edir. Mən Aysel Nadirli 2018-ci ildən etibarən Kanal 13 ailəsinin üzvüyəm. Gündəlik olaraq xəbərləri insanlara çatdırdığımız və onları vaxtında məlumatlandırdığımız üçün işimizlə qürur duyuram.
Tamaşaçıların gördüyü hər bir işin arxasında komandamızın böyük zəhməti var. Ancaq biz yorulmuruq. Çünki işimizi sevərək görürük. Bundan sonra da belə olacaq. Artıq Kanal 13 1 milyon izləyiciyə sahib ən böyük internet televiziyasıdır. 13 yaşında 1 milyon olan Kanal 13-ü və sevincimizi bölüşən hər kəsi təbrik edirəm. Biz xalqın kanalıyıq və hər zaman xalqın yanında olmağa davam edəcək. Kanal 13-ün yarandığı ilk günlərdən ölkədəki qadın haqlarının durumu ilə bağlı verilişə müəlliflik edən biri kimi bir neçə izləyicidən artıq 1 milyon abunəsi olan müstəqil media kanalına çevrilməsinin şahidi olmaq çox qürur vericidir. Bütün bu fəaliyyəti dövründə cəmiyyəti narahat edən mövzularda verilişlər etməklə və xəbər portalı olmaqla bərabər Kanal 13 ən əsası vətəndaşların problemlərini dinləyərək və işıqlandıraraq həm də xalqın səsi olmağa bacarıb. Bu işində Kanal 13-ə davamlı və daha çox uğurlar arzulayıram. Bəli, bugün biz sizin sayənizdə 1 milyonluq xəbər kanalıyıq. Bizə dəstək olduğunuz üçün milyon kərə təşəkkür edirik. Bizi izləməyə davam edin. Mən Mirsa İbrahiloğlu, artıq 5 ildən artıqdır ki, Kanal 13 internet televiziyasında fəaliyyət göstərirəm. Məqsədimiz xalqla hakimiyyət arasında körpü rolu oynamaqdır və bu işdən zövq alırıq. Kanal 13 ailəsinin bir üzvü kimi həmkarlarımı və izləyiciləri təbrik edirəm. Daim rəngarəng məlumatları, obyektiv və tərəfsiz informasiyaları cəmiyyətin mühakiməsinə təqdim edən Kanal 13-də məsləyindən, əqidəsindən asılı olmayaraq istənilən vətəndaş özünü ifadə edə bilir. İnanıram ki, xalqın tribunası olan Kanal 13 yeni-yeni uğurlara imza atacaq, ən aparıcı media quruluşu olaraq müxtəlif fikirliliyi təmin edəcək, azad medianın simvolu kimi diqqət mərkəzində olacaq. Azərbaycanın ilk onlayn televiziya kanalı olan Kanal 13 məqsədinə müəyyən mənada çatdı. 1 milyonuncu abunəsinə qovuşdu. Təbrik edirəm kollektivi ürəkdən. Düşünürəm ki, Müdafiəti İnsan Haqları Təşkilatının da işinə gələcəkdə təkamülümüş olacaq və cəmiyyətimizdə yaxın zamanlarda baş verəcək pozitiv dəyişikliklərə öz töhfəsini verəcəkdir. Təbrik edirəm, uğurlar olsun. Bugün Kanal 13 internet televiziyasının abunəçi sayı 1 milyona çatıb. Bu münasibətlə bütün kanalın abunəçilərini təbrik edirəm. Nə yaxşı ki, bu kanalın bir parçasıyam. Yeni layihələrlə, yeni uğurlarla qarşınıza gəlməyə davam edəcək. Kanal 13 artıq sayı milyona çatmış. Ümumilikdə isə bütün Azərbaycanı əhatə edən, xalqın sözünü deyə bildiyi bir platforma, bir ailədir. Kanal 13-də çalışdığım bu müddət ərzində yüzlərlə şikayətin işıqlandırılmasında iştirak etmişəm. Yüzlərlə problem həllini tapdıqca isə xalqa verdiyimiz bu xidmətin qüruru ilə işə daha şövqlə bağlanmışam. Hazırda Kanal 13 studiyasından aparıcısı olduğum həftə içi 5 gün birbaşa yayımlanan Xalqla Bir Arada proqramı ilə xalqımızı narahat edən məsələləri və sosial-siyasi problemlər haqqında müzakirələri sizə təqdim edirik. 1 milyon münasibəti ilə bütün Kanal 13 sevənləri təbrik edir, 10 milyon olacağımız daha böyük bir ailə olacağımız ümidi ilə hər birinizə təşəkkür edirəm. 1 milyon olmağını mən daha doğrusu yolda olarkən öyrəndim. Çoxdan da gözləyirdim ki, Kanal 13 1 milyon abunəyə qədər qalxacaq. Mən Kanal 13 ailəsinə 2016-cı ildən müxbir kimi qoşulmuşam. Hazırda da Kanal 13-lə əməkdaşlıq edirəm. Qoşulduğum zaman Kanal 13 42 min abunəsi var idi. 1 milyon olmaq münasibəti ilə Kanal 13 ailəsini, eləcə də Kanal 13 sevərləri və Kanal 13 izləyənlərin hər kəsi təbrik edirəm. Gözünüz aydın olsun, müharibədən tutmuş yanğına, yanğından tutmuş aksiyalara və vətəndaş şikayətlərinə qədər hər birində Kanal 13-ü siz görə bilirsiniz. Kanal 13 hər yerdədir. Azərbaycanın ilk internet televiziyası olan Kanal 13 1 milyon abunə sayına çatdı. Bu, ölkənin müxtəlif yerlərində, hətta ölkə xaricində mübarizə aparan böyük bir komandanın uğurudur. Bu ailənin içində olmaq və cəmiyyətin də təsdiq etdiyi kimi xalqın kanalının bir parçası olmaq çox xoş bir duyğudur. Yeni uğurlar və yeni layihələrdə görüşmək arzusunda. Kanal 13 internet televiziyasının abunə sayının 1 milyon olması münasibəti ilə istər tamaşaçılarımızı istərsə də Kanal 13 TV-nin rəhbərliyini, kollektivini təbrik edirəm. O gün olsun ki, abunə sayımız 1 milyard olsun. Onu da qeyd edək. Və az müddət işləməyə baxmayaraq, bu günləri mən də bu sevincə şərik oluram. Çünki etdiyim çəkilişlər məhz Kanal 13 platformasından mənə şərait yaradıblar və mənim etdiyim çəkilişlər nəticəsində çəkiliş etdiyimiz ailələrə, istər dövlət tərəfindən, istər
iş adamları tarafından, ister xaricdə yaşayan soydaşlarımız tarafından böyük köməklər olur. Çünki mən adətən sosial çəkilişlər edirəm, sosial problemlərlə bağlı çəkilişlər edirəm. Və mən buna görə çox sevinirəm, şadam. İstəyərdim ki, kanal 13-ümüz daha da böyük tamaşaçı auditoriyası qazansın. Biz artıq 10 minləri, 100 minləri yox, milyonları doğru, düzgün, qərarsız informasiyalarla təmin edirik. Biz, yəni kanal 13 artıq 1 milyonu, 1 milyon insan bizi izləyir, gözü bizim üstümüzdədir. Biz də onlara doğru, düzgün informasiyanı çatdırırıq, çatdıracaq. Ölkənin internet məkanında ilk yayın çatan Kanal 13 televiziyasının abunəçisinin sayının 1 milyon olması münasibəti ilə hər kəsi səmimi qəlbdən təbrik edirəm. Bundan sonraki fəaliyyətlərində bütün Kanal 13 ailəsinə uğurlar arzu edirəm. Arzum budur ki, hər zaman birinciliyi belə qoruyaq, saxlayaq və birinci olaq. Kanal 13 1 milyon oldu. Bu münasibətlə kanalın rəhbəri Anar Orucovu, Əziz Orucovu və kollektivimizi ürəkdən təbrik edirəm. İnşallah daha böyük abunə sayı arzu edirəm. Kanal 13 həqiqətən də haqqın, ədalətin, cazısı, xəbərin doğru ünvanıdır. Problemlər içində boğulan vətəndaşlarımıza az da olsa nəfəslik olmağa çalışan Kanal 13 internet televiziyasının artıq xalqımızın 1 milyon nümayəndəsinin etibarını qazandığı üçün başda Anar bəy Orucov olmaqla, Əziz bəy Orucova və danılmaz əməyi olan baş redaktorumuz Emin bəy Manafovu səmimi qəlbdən təbrik edirəm. Biz sizin üçün varıq, biz sizin üçün meydanlardayıq, izləmədə qalın. İlk öncə hamınıza təşəkkür edirik ki, bizi 1 milyon abunə etmişsiniz. Biz Kanal 13 kollektivi olaraq sizə həmişə layiqli kanal olmağa çalışmışıq və bu gündən sonra da sizə layiq kanal olmağa çalışacaq. Çox sağ olun. Kanal 13 bu ölkənin, Azərbaycanın ən uğurlu müstəqil sosial media platformasıdır. Bugünə qədər Kanal 13 20 mindən çox video yayımlayıb sosial şəbəkə hesablarında və onların təxminən 10 mini Azərbaycan insanının, Azərbaycan vətəndaşının problemləri ilə bağlıdır. Digər 10 mini isə Azərbaycanda azad, siyasi, sosial müzakirələrlə əlaqədar olan videolardılar. Və sadəcə bunu demək istəyirdim ki, keçdiyimiz bu ağır yolda bütün məhrumiyyətlərə baxmayaraq, bu yolda həbsdən də keçmişik, bu yolda vətənimizi tərk edib xaricə getməyə də məruz qalmışıq, bu yolda hər cür məhrumiyyətlər, ağır acılar görmüşük. Amma Kanal 13-ün tək məqsədi Azərbaycan vətəndaşının yanında olmaq, Azərbaycan insanının yanında olmaq, Azərbaycanda haqqın, ədalətin, demokratiyanın, qanunların aliliyinin bərpa olunmasına töhfə verməkdir. Və biz əgər 1 milyon insanın, 1 milyondan çox insanın sevgisini qazana bilmişiksə, dəstəyini qazana bilmişiksə, onlar bizim kanala abunə olublarsa, deməli doğru yoldayıq, deməli bizə ən böyük dəstəyi də Azərbaycan xalqı verir, bizə ən böyük dəyəri də Azərbaycan xalqı verir. Və bu bizi ruhlandırır ki, getdiyimiz yolda son məqsədimizə nail olana qədər də inşallah mübarizəmizi Allahın yardımı ilə davam etdirəcəyik.